hər vaxtınız xeyir. 2023-cü il oktyabrın 13-cü saat 20:00-dır. Qəbələ xəbəri izləyirsiniz. Əvvəlcə anonslara nəzər salaq. Bugün dəmir yolçularının peşə bayramı günüdür. Bugün Qəbələnin daha bir igid oğlunun şəhidlik zirvəsinə ucaldığı gündür. Qəbələ rayon icra hakimiyyətində vətəndaş qəbul olub. Zakatala və Balakənə kütləvi böcək hücumu. İsrail və Livan sərhədində olduqca qəribə vəziyyət yaranıb. Mingəşevir su anbarında bir nəfər batıb. Şəkidə bir neçə ticarət obyektinin olduğu binada yağın baş verib. Sabahı gözlənilən hava proqnozu. İndi isə daha ətraflı. Bugün Azərbaycanda dəmir yolçuların peşə bayramıdır. Prezident İlham Əliyevin 2005-ci il 5 oktyabr tarixli sərəncamı ilə oktyabrın 13-ü Azərbaycanda dəmir yolçuların peşə bayramı kimi qeyd olunur. Oktyabrın 13-ü Qəbələdə şəhid Əsəd Zeynallının anım günü qeyd olunur. Şəhid Zeynallı Əsəd Arzumanoğlu 1999-cu il avqustun 12-sində Qəbələ rayonunun Seyid Qışlaq kəndində dünyaya göz açıb. Müharibə zamanı manqa atıcısı kimi hərbi xidmətini yerinə yetirən Əsəd Zeynallı Tərtər Ağdərə istiqamətində döyüş yolu keçib. 2020-ci il oktyabrın 13-də Tərtər Ağdərə bölgəsində düşmən tərəfindən atılan artilleriya mərmisinin partlaması nəticəsində Əsəd aldığı qəlpə yarasından şəhid olub. Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə o vətən uğrunda medalı ilə təltif edilib. Bugün onun şəhadətindən 3 il ötür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. 2023-cü il oktyabrın 13-də Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbuh Abdullayev tərəfindən növbət dəfə keçirilən qəbul zamanı vətəndaşların müraciətləri dinlənilərək problemlərin bir qismi yerindəcə həll edilib, digərlərinin həlli isə nəzarətə götürülüb. Zakatala və Balakəndə həşəratların kütləvi hücumu baş verib. Bu barədə yerli sakinlər məlumat verib. Onların dediyinə görə həşəratlar artıq evlərə dolub. Təfərrüatları süjetdə. Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyinin Bitki Mühafizəsi və Fumigasiya Mərkəzinin əməkdaşı Həsən Nəzərli bildirib ki, onlara bu barədə məlumat daxil olub. Məlumat daxil olan kimi onlar bölgəyə izam olunublar. Hazırda böcəklərlə mübarizə tədbirləri davam etdirilir. Həsən Nəzərli həmçinin qeyd edib ki, bu böcəklər Respublika ərazisinə Gürcüstandan keçib. Ötən ildə belə bir hadisə baş veribmiş. Balakən və Zakatalada Qəhvəyi mərmər bağacığı adlı böcək yayılıb. Qəhvəyi mərmər bağacığı təsərrüfat əhəmiyyətli zərərvericidir. Tipik qalxanlara aid bağacıqdır. Digərlərindən fərqli olaraq bu böcəklər daha çox bitkiyə zərər vurur. Belə ki, bu zərərverici 200-dən artıq bitkiyə ziyan vurur. Qəhvəyi mərmər bağacığı efir yağı tərkibli toksit maddə buraxır. Təbii ki, bu maddə çox təhlükəlidir. İsrailin Qəzzanı bombalamasına etiraz olaraq bir çox İslam ölkələrində kütləvi nümayişlər keçirilir. Həmasın çağırışlarına cavab olaraq yüzlərlə Livanlı İsrail və Livan sərhədində yerləşən divarı aşaraq İsrailə keçməyə çalışıblar. Qeyd edək ki, İsrail və Həmas arasında qarşı durmalar oktyabrın 7-sindən başlanıb. Mingəçevir su anbarında bir nəfər batıb. Həmin şəxsi Mingəçevir şəhər sakini 1972-ci il təvəllüdlü Sərdar Valih oğlu Bayramov olduğu müəyyən edilib. Qeyd edək ki, Sərdar Bayramov balıqçı olub. Yaxınları onun dünəndən itkin düşdüyünü bildiriblər. Hal-hazırda Fövqəladə Hallar Nazirliyinin dalğıc xilas ediciləri axtarışlara cəlb edilib. Şəkidə bir neçə ticarət obyektinin olduğu inzibati binada yanğın olub. Hadisə gecə saatlarında şəhərin Heydər Əliyev prospektində baş verib. 2 mərtəbəli inzibati binanın 1-ci mərtəbəsində Şəki şəhər sakini Rahim Babaoğlu Cəlilova məxsus ümumi sahəsi 12 kvadrat metr olan köçkdə yanğın baş verib. Yanğının söndürülməsi üçün Əraziyə Fövqəladə Hallar Nazirliyinin Şəki rayon dövlət yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını və şəxsi heyətləri cəlb edilib. Yanğın nəticəsində köçkün yanar konstruksiyaları içərisində olan su aparatı və kondisioneri yanıb. Yanğının digər bitişik ticarət obyektlərinə keçməsinin qarşısı alınıb, hadisə zamanı xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır. Hava haqqında məlumat üçün sözü həmkarım Nargilə Şirinovaya ötürürəm. Aşağı
Axşamınız xeyir, hörmətli tamaşaçılar. İndi isə Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Milli Hidrometeorologiya Departamentinə sabah olan hava proqnozunu sizə nəzərinizə çatdırırıq. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Yarımadanın bəzi yerlərində gecə və səhər qısa müddətli yağış yağacağı ehtimalı var. Cənub-qərb küləyi səhər şimal-qərb küləyi ilə əvəz olunacaq. Bəzi bölgələrdə azacıq yağış yağacağı ehtimalı var. Gecə və səhər bəzi bölgələrdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-13, gündüz 19-24 dərəcə isti. Dağlarda gecə 1 dərəcə şaxtadan 4 dərəcə şaxta edək, gündüz 7-12 dərəcə isti olacaq. Hava şəraitinin necə dəyişməsindən asılı olmayaraq çalışın hər zaman sağlam və gümrah qalın əziz tamaşaçılar. Bizi izləməyi unutmayın. Hələlik. Əziz tamaşaçılar, Qəbələ xəbərin saat 20:00 olan əsas xəbərlər buraxılışını sizə mən Ömər Məhəmmədov təqdim etdim. Sosial şəbəkələrdən və YouTube kanalımızdan bizi izləməyi, abunə olmağı unutmayın. Sağ olun.